Buraxılışımızın əvvəlində qeyd elədik, paytaxtın daha bir məşhur parkı yeni görkəmdə sakinlərin ixtiyarına veriləcək. Xətai rayonunda yerləşən bu istirahət məkanının yenidən qurulması üçün dövlət başçısı da vəsait ayırdı. Biz də bugün parka yollanmışıq, bəlkə də bir ildən sonra indi təqdim edəcəyimiz görüntülər çoxlarınızda nostalji hisslər oyadacaq. Odur ki, gəlin həmin parka yollanaq. Hər kəsin Lunapark kimi tanıdığı və bir vaxtlar ən çox sevdiyi istirahət mərkəzlərindən biri idi. 2000-ci ilin əvvəllərində bu parka yeni attraksiyonların gətirilməsi, eyni zamanda parkın adının dəyişdirilərək Lunapark adlandırılması bu parka olan marağı daha da artırdı və həmin illərdə parkın kifayət qədər ziyarətçisi vardı. Park ümumilikdə 20 hektardan çox ərazini əhatə edir. Parkda 27-dən çox attraksiyonlar, eyni zamanda vətəndaşların istirahət üçün yaş obyektləri mövcud idi. Park bir vaxtlar yeni attraksiyonlarla məşhur olsa da, daha sonra həmin attraksiyonları paytaxtın müxtəlif yerlərində də görmək mümkün oldu. Odur ki, 2010-cu ilin əvvəllərində artıq parka gələn insanların sayı kifayət qədər azaldı. Elə bu səbəbdən də park 2014-cü ilin əvvəllərində öz fəaliyyətini dayandırdı. Parkın fəaliyyətini dayandırdıqdan sonra isə burada olan bütün attraksiyonlar, eyni zamanda ictimai yaş obyektləri yararsız vəziyyətə düşdü. İldən çoxdur ki, insan ayağı dəyməyən və yararsız vəziyyətə düşən Nizami adına Mədəniyyət və İstirahət Parkı, yəni hər kəsin tanıdığı Luna Parka yenidən həyat veriləcək. Belə ki, ölkə başçısının imzaladığı sərəncamla bu parkın yenidən qurulması üçün 5 milyon manat pul ayrılıb və yaxın zamanlarda yenidən qurma işlərinə start veriləcək. Vüsal Lalayev, Həsən Eltürk, ARB Xəbər.